Hər kəsə salamlar, bu videomuzda beynə faydalı olan qidalar haqqında danışacaq. Bu tərz videoların gəlməsini istəyirsinizsə, videonu bəyənməyi unutmayın. Araşdırmalar nəticəsində məlum olub ki, qidaların tərkibindəki maddələr orqanizmdəki hormonların səviyyəsini dəyişdirərək özümüzü xoşbəxt və ya kədərli hiss etməyimizə səbəb olur. A, B, C vitaminləri və maqneziumla zəngin banan, eləcə də şəkər limonu, alma, üzüm turşuları, B qrup vitaminləri və C vitamini ilə zəngin ananas beynin fəaliyyətini gücləndirir. Şokolad sinir sistemini stimullaşdırır, yaddaşı yaxşılaşdırır, stresdən qurtulmağa, depressiyadan çıxmağa kömək edir. Əqli fəaliyyətini yaxşılaşdırması üçün çox faydalıdır. Beynin inkişafına müsbət təsir göstərir. Serotoninin səviyyəsini artırdığı üçün xoşbəxtlik bəxş edir. Qızıl balıq omega 3 ilə zəngin olduğuna görə faydalı qidalar sırasındadır. Antioksidantlarla zəngin yerkökü depressiyaya qarşı təsir edir. Yağ turşuları ilə zəngin tərkibi özünü sağlam və rahat hiss etməsinə səbəb olur. Vitaminlərlə zəngin cəfəri də beynin fəaliyyətinə müsbət təsir göstərir. O, orqanizmi toksinlərdən təmizləyir, yorğunluğu və halsızlığı aradan qaldırır. Kartof, gülkələm, portağal və yumurtada insanın beyninin fəaliyyətinə müsbət təsir edən qidalar sayılır. Siz də bu tərz videoların gəlməsini istəyirsinizsə, kanala abunə olub zınqrov işarəsini aktiv etməyi, videonu bəyənməyi və rəy yazmağı unutmayın.